Rusiyanın Ukraynaya qarşı müharibəsi Amerika Birləşmiş Ştatları kəşfiyyat agentliklərinə müharibədən qəzəblənən Kreml casuslarını öz sıralarına cəlb etmək üçün nadir fürsət verib. Bu barədə CNN məlumat yayıb. Öhdəliyin olmaması bizim üçün unikal imkan yaradır. Biznes üçün tamamilə açığıq. Bu iş bir aktivist və ya casusun məlumat mübadiləsini aparmasından ibarətdir, deyə Amerika kəşfiyyatının keçmiş zabiti David Makloski deyib. Nəşr qeyd edir ki, sözü gedən şəxsləri işə cəlb etmək heç də dövlət sirri hesab olunmur. Amerika Kəşfiyyat Xidməti sosial şəbəkələrdə Amerika Birləşmiş Ştatları üçün faydalı ola biləcək məlumatlara çıxışı olan narazı rusları vətənpərvərliyə çağıran rus dilində videolar dərc edib.